Tam hörmətli izləyicilər, hamınızı xoş gördük. Sizə bir günləri möhtəşəm bir dənə ev çəkib göstərirəm. Şuvalanda. 8 sot yarımın içində. Çox gözəl, möhtəşəm evdir. Hovuza bax bir dənə sən. Teabrazlı. Uşaqlar üçün, çimmək üçün, bu da ki, böyüklər üçün. Evimizin bütün həyət hamısı müşahidə kamerasıdır, video kamerası. Bir dənə fasad görünüşünü çək evimiz. Keramika qranitdir, üzlənilib. Tələsmədən çəkək, həyətimizin işıqlandırması, evimizin yerləşmə yeri, lokasiya. Deməli, dəniz yolunda. McDonald's'ın üz aşağı, dənizə gedən yolun üstündədir. Və pultla idarə olunan qapı üstü də bağlıdır. Maşınını saxlayacaqsınız orada, vəssalam. Başlayaq buradan. Gəl. Deməli, burası yay mətbəxidir. Genişdir, hardasa bir 40 kvadrat metrdir baba. Mətbəx mebeldə yığılır. Burası sanuzyoldur, tamamla ayaq yolu. 40 kvadratdır bax. Cam balkon, istipoldur burada. Bir dəqiqə nəzər manqalımız bax buradadır. Yay mətbəxin içində. Yaşıllıq. Evimizin böyük hissəsində çəkək görsədək, hasardan nə qədər aralıdır. Xeyli məsafədir. 2 metr hasarla məsafəsi var. İndi də tələsmədən evimiz böyükdür. Ona görə də video biraz uzun olacaq. Deməli, bax, girən kimi belə böyük bir dolabdır, divar içi. Nə qədər istəyirsən bura paltar yox. 1, 2, 3 yarusludur, bax. Kifayət qədər genişdir, yəni. Baxaq qonaq otağımıza. Gəl. Haradasa bir 35-40 kvadrat, 300 kvadratdır evimiz, altı üstü. İstipoldur, keramika qranitdir hamısı. Bura TV standdir. Mətbəximizə baxaq bir dənə. Otuz kvadrat mətbəx. Salat vurəkdə mətbəx mebeli. Haradasa tavan hündürlüyü 3.60'dır. 3.60. Burada yataq otağı, birinci mərtəbəli. Və salat vurəkdədir. Sanuzyolu, birinci mərtəbənin. Qalxaq ikinci mərtəbəyə. Pilləkənləri hamısı mərmər qranitdir, özü də bahalısındandır. İşıqları özüm yandıracam. İkinci mərtəbə, burada da bizi 3 dənə yataq otağı qarşılayır. İndi baxacaq yataq. Və burada belə üzbəüz pilləkənlə güzgülü şkaf. Ya birinci baxaq, belə gedək. Bu yataq otağımıza. Evimizin qiyməti 720.000 manat. Buranın sanuzyol otağı. Bu ikinci yataq otağıdır.
Yataq mebeli də var idi. Buradan terasa, yəni qapı var, çıxmaq olur. Bu otağın sanuzyolu. Vay, nə qəşəng sanuzyolu var. Vanniçkası da var. Jalüzlər də açılır. Məncə bəyənirsən. Hə. Bu da üçüncü yataq otağı. Buranın da sanuzyolu var idi. Şişə indi həyətə. Hə, çıxdıq yenə həyətə. Mən bir dənə bir yaxşıca təzədən hovuzu göstərmək istəyirəm sizə. Hovuzumuzun ölçüləri. Neçə metrdir? Uzunu. 14 metr uzunudur. Eni də ümumi götürsək. 5, bura kimi 5'dir. Ondan bir yerdə 6 yarım. 5. Bir dənə təzədən bu yay mətbəxinə baxmaq istəyirəm. 40 kvadrat metrdir. Bəli. Hə, buradan istəyən girək. Yaxşı. Gəl. Bu 40 kvadrat metrdir, qardaş. Çox genişdir. Burada bir məclislər yola vermək olar. Mətbəxi burada. Otur burada özün üçün. Məncə evin videosu xoşuma gəlib, sənə çəkirsən. Yaxşı ki, bir dənə buradan da çəkək. Onunla da yekunlaşdıraq. Ehtiyatlı ol, yıxılar. Çək. Hə, hörmətli izləyicilər. Bugünə bu qədər sağ olun, minnətdarım.